Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı keçmiş diktor Xalidə Əhmədovadır. Xalidə xanımla Mübariz Mənsimovun həbsi məsələsini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və bildiriş butonunu açın. Xalidə xanım, hoş gəlmişsiniz. Sağ ol. Necəsiz? Çox təşəkkür edirəm Elçin. Mən də yaxşıyam. Siz de yaxşısınız maşallah. Ama hiç böyle tam əla olmağa imkan vermirlər ki insana. Problemin biri qutarır, o biri başlayır. Biri qutarır, o biri başlayır. Böyle güzəran olar. Xalidə xanım, ilk sualım Mübariz Mənsimovun həbsi ilə bağlıdır. İstər Azərbaycanda, istərsə də biznes dünyasında böyük səs-küyə və müzakirələrə səbəb oldu bu həbs. Ümumiyyətlə, bu hadisə ilə bağlı sizin mövqeyiniz necədir? Mən misal üçün mübarizi zamanımızın, yəni bugünümüzün Zeynal abinin Tağıyevi görürəm. Çünki gördüyü işlərlə də buna layiq oğlandı. Misal üçün mən müqayisə eləyəndə düşünürəm ki, Allah qəni-qəni rəhmət etsin Zeynal abinin Tağıyevi, o Azərbaycanın doğal sərvətini, yəni təbii sərvətini yerdən çıxardırdı, neftini, satırdı və xeyriyyəçiliklə məşğul olurdu. Onun başqa biznesi yox idi, ancaq neft idi. Amma mübarizin bu günləri, maşallah, elə bir sahə yoxdur ki, onun orada biznesi olmasın. İstə inşaatdan tut, gəmiçilikdən tutkinan, nə bir futbolundan tutkinan, bu günləri Azərbaycan tələbələrinə orada yardımından tutkinan xeyirsevər bir oğlandı. Yəni, belə bir insanı nədən birdən-birə tutuqladılar? Nədən? Bu suala yerindəcə o cavabı tapıb danışmaq lazımdır. Məncə, bu günləri çox böyük bir haqsızlıq oldu mübarizə qarşı. Yəni, mübarizə mən öz qardaşım kimi baxıram. İnan Allaha. Yəni, Azərbaycanın ən layiqli evlatlarından biridir. Yəni, bu günləri onun ürəyi Azərbaycanla vurub hər zaman. Türkiyə və Azərbaycan arasında canlı bir körpü olub. Bu günləri, yəni bizim, orada indi ki, sən Erdoğan necə devlət rəhbərisən ki, sən onu tanıya-tanıya, bu günləri o şəraitə yatmışsan ki, adam su içəri soxsunlar. Niyə görə? Nədən? Xalidə xanım, ümumiyyətlə, Türkiyədə... Mən çox qınıyıram oğlum bu hadisəni, həddindən artıq. Türkiyədə uzun illər işləmişsiniz və cəmiyyəti ilə, mətbuatı ilə yaxından tanırsınız. Bəli. Bu hadisəyə Türkiyə mətbuatının və cəmiyyətinin münasibəti sizi qane edirmi? Etmir. Çünki suskundurlar hamısı. Nədən qorxurlar, nədən çəkinirlər? Axı bir düşünsünlər ki, mübariz tək Azərbaycanlı tələbələrin dostu deyil, tək Azərbaycanlı tələbələrə yardımcı olmur. Axı orada Türk tələbələrinə də yardımcı olur. Türkiyənin adicə vətəndaşı, yəni bu günləri deyim ki, kasıbdır, ehtiyac içindədir, biri xəstədir, ona hamısına mübariz qoşur. Hamına qoşur. Öz samolyosunda bir xəstədir, çıxardı, otuzdurur, samolyotuna göndərir. Həkim lazımdır, həkimlə gedir, danışır. Pul lazımdır yatızdırmaq xəstəxanalara, onu eləyir. Da bu oğlan neynəməlidir ki, yaxşı olsun? Deməli, kiminsə ayağını bastı düzünə. Bu günləri açıqca söyləyeyim. Yəni, bunun ən çox Lukoil onu incidirdi. Və bugün Avropa məhkəmələri artıq həqiqətləri ortaya çıxardırlar, mübarizi müdafiə edirlər, mübariz haqlı olduğunu ispat eləyə bilir, ona görə onun paxıllığını çəkib bugünlərə qoyurlar onu. Mən ancaq bunu Erdoğandan gözləyə bilməzdim. Bax, mən hər zaman söyləyirəm, yəni bir Türkiyə Cumhuriyyətinin devlet başkanı olaraq, yəni prezidenti olaraq, yəni ondan əvvəl bilirsiniz ki, mənim babam oturub o kresloda, Sayın Demirəl olubdu Cumhurbaşqanı. Yəni Demirəlin dönəmində belə şeylər olamazdı, imkanı yox yəni bir Azərbaycanlını qoysun içəriyə. Və yaxud da Demirəlin zamanında mübarizin neçədən ən birinci Azərbaycan adlı gəmisini dənizə yaxşı yol deyən Demirəl oldu. Və indi bir də bir şey buradan sadəcə... Mən Sayın Erdoğanı da çox iyi tanıyıram, çox gözəl tanıyıram həm də. Mən buradan Erdoğana birbaşa televiziyadan müraciət edirəm oğlum. Bax, ilk dəfə Sayın Erdoğan, sizə söylüyorum, ilk dəfə siz
Meclis sizi təsdiq etdi, başbakan oldunuz Türkiye'nin. O anda sizi təbrik edən ilk Azərbaycanlı kızı ben olmuşam. Demirəli manevi evladı olarak. Siz bunu çok yaxşı hatırlarsınız. Fotoğrafımız da var, o günün fotoğrafı. İndi çocuklardan rica edeceğim, onu da yayınlayacaklar, televizyonda görsünler. Yani ben onda size güzel ve özel bir hediye getirmiştim. Neydi o hediye? Küçük bir simbolik olarak erkeklik simgesi olan gümüş hancar getirdim, size hediye ettim. Ve ne söyledim o hancarı hediye eden de Elçin? Dedim ki, Sayın Başbakanım, bu bir erkeklik simgesidir. Ve bizim imumi tek bir düşmanımız var, ortak düşmanımız. O da Ermenidir. İlk fırsatta bu hancarı Ermeninin sırtına saplamak için size hediye ediyorum. Yani simbolik desen bir başbakansan da her zaman Azerbaycan'ın yanında yer almalısın sen, yani bir Türk evladı ola. Ve ben bu günleri görende ki, ama bugün görürüm ki benim ona hediye eledim o hançeri Azerbaycan'ın sırtına. Benim iş adamının sırtına, yani mübariz kimi oğlanın, vətənpərvərin, xeyrxah bir evladın sırtına sapladın sen o hançeri. Ayıp değil mi? Mən Sayın Erdoğan, senin yerinden ben utanç duyuyorum. Utanıyorum bugünleri Türk vatandaşı olmağımdan. Utanmıyorum bir Azerbaycanlı olmağımdan da. Neden böyle şeyler yapıyorsunuz? Nerede kaldı sizin bir millet, iki devlet anlayışınız? Nerede kaldı sizin Azerbaycan sevdalı olduğunuz? Hani her zaman benimle görüşen de söylüyordunuz, ben Azerbaycan sevdalısıyım. Bu mudur sizin Azerbaycan sevdanız? Nasıl tutuklarsınız yani? Nasıl bir yana kalırsınız Mübariz Bey'in tutuklanmasına, şerlenmesine? Nasıl oldu da siz Moskova'ya gittiniz, döndükten sonra Mübariz'i içeriye tıktırdınız? Nasıl olur bu? Demek ki siz bizi Azerbaycan olarak hem Azerbaycan'a ihanet ettiniz, hem Sayın Aliyev'e ihanet ettiniz, Cumhurbaşkanımıza, aynı zamanda da en güzel Azerbaycan'a her zaman yardımlarını esirgemeyen Mübariz'in kalbi her zaman Türkiye ve Azerbaycan dedi. Neden onu susturuyorsunuz bugünleri? Lütfen ben sizden rica ediyorum, Sayın Demirel'in rahmetliğin manevi evladı olarak, Halide Demirel olarak, bugünlerde bizim Azerbaycan'da biliyorsunuz ki Nevruz Bayramı'dır. Nevruz Bayramı'nda böyle hareket olmaz. Hiç kesi tutuklamazlar. Hiç kesi incitmezler. Her barış bayramıdır yani Nevruz Bayramı. Nevruz Bayramı'nın hatirine, rahmetli Demirel'in hatirine ve karşınızda oturan Halide Hanım'ın hatirine, rahmetli Demirel, hani beni sizin bir kahraman evladınız vardı, Halide Edip adı var. Atatürk'ün silahdaşı yazar olmuştu. Beni ilk gün Demirel gördüğünde, ben Sovyetlerin bayrağını tam doğan meydanda Ankara'da yakıp yerine üç renkli bayrağımı ucaldığında Demirel bana o ismi verdi. Dedi, demek ki Azerbaycan'ın da Halide edipleri varmış. Bu Halide Demirel'dir bugünleri, benim kızımdır dedi. Peki bizlerin hatirine bari bu bayram günlerinde sayın kardeşimiz Mübariz'i dışarıya çağırın artık. Yeter. Yani o oraya layık değil ki oğlan. Xalidə xanım, siz Lukoil məsələsini qeyd etdiniz, ama sosial şəbəkələrdə Lukoil'la yanaşı Sokar'ın ve xüsusilə Rövnəq Abdullayevin adı çekilir. Bəli. Ümumiyyətlə, bu fərziyələrə, bu versiyalara sizin münasibətiniz, yəni Sokar bu haqda artıq öz mövqeyini, açıqlamasını verib. Ümumiyyətlə, sizcə Lukoil'un, Sokar'ın bu işdə əli ola bilərmi? Mən açıca söyleyeyim, Sokar'ın əli ola bilməz. Sokar'ı zaten sıfıra indirib də Rövnəq Abdullayev. Rövnəq Abdullayev az qalıb ki, yeryüzündən Sokar'ı silsin. Gör nə qədər borcları var bunun. Yani bu günleri bakın ben müqayisə edirəm Mübarizle. Ümumiyyətlə müqayisə eləməyə de dəyməz. Çünkü o iki ad familiyasını yaza bilmir Sokar'ın rəhbəri. Ona göre Sokar bugün dedi de bu günleri. Onu, yani oğluna 2 milyonluk saat alıp verməyini gör onu Mübariz eləyə. Mübariz hansı kızına utanmadan, xəcalət çekmeden 18 yaşında kızının yattığı otağa giriblər onu evine aktarmak için. Onu susulamak için. Ayıp değil.
Harada kaldı bu türkçülük? Harada kaldı bu türk qeyrəti, namusu? Kızın da otağına girerler. Ayıb da axı. Ve ben bir şey söyleyeyim sana oğlum bir de. Ya, tabi Sokar. Sokarın ona gücü çatabilmez. İmkanı yoktur. Çünkü mübarizi dünya tanıyır oğlum. Dünya çapında bir iş adamıdır o. Herkesin de yerini bilir. Kime necə kömək eləmək lazımdır. Yani kiminle necə danışmaq lazımdır. O deyir ki, benim kalbim Azerbaycanla çırpınır. Azerbaycan benim atamdır, anamdır. Yani Azerbaycan evlatları da öz evlatları kimi onları orada sahibdir. Bak Sayın Erdoğan, siz mi karşılayacaksınız bugün orada Azerbaycanlı tələbələrin, öğrencilerin yemeğini, içmesini veya onların burslarını, onların kaldığı ev kiralarını siz mi ödeyeceksiniz? Sizin zaten çok büyük problemleriniz var. Suriye bir taraftan, PKK bir taraftan, ondan sonra Fethullah Gülen bir taraftan. Ve ben size şunu söylemek istiyorum Sayın Erdoğan. Sevgili kardeşim, ben bir de ben kardeşim diyorum çünkü sizden 10 yaş büyüyen ben. Ve bir, her bir zaman sizi sevdim, müdafiye ettim, kolladım sizi, korudum. Ama bugünleri, yani siz her zaman tek başına, yani dedim ki Sayın Tayyip Erdoğan mücadele veriyor PKK ile, ondan sonra bu Fethullah Gülen'le. Peki Fethullahçıları o zaman siz tutuklayanda, peki neden Mübariz Bey'i o zaman tutuklamadınız? Ona göre tutuklamadınız ki. Sizin oğlunuz Bilal Bey ve damadınız onunla birlikte işbirliği yapırdılar. Sayın Mübariz Bey'le. Mübariz Bey'in paralarıyla senin damadın ve oğlun iyice gemiler alıp Lukoil'un petrolünü Avrupa'ya taşıyordular o zaman. O zaman demek ki iyiydi ha? Sayın Mübariz Bey. O yüzden de bari bu iyilikleri unutmayın. Bugünleri çare bulun ve beyefendini azat edin lütfen. Fadiq Hanım, sosyal şəbəkələrdə Azərbaycanlılarımız, ümumiyyətlə bütün dünya Azərbaycanlıları Türkiyə Prezidenti Erdoğan'a və Türkiyənin Daxili İşlər Nazirliyinə müraciət ünvanlayır, öz etirazlarını bildirir, mübarizi azad et hashtag'i ilə paylaşımlar edirlər. Sizcə bunların bir nəticəsi olacaqmı? Məncə olacaq. Mən yəni ki, buradan Erdoğan'a müraciət elədim deyə. Yəni Erdoğan o qədər də belə sadə adam deyil, o çox ağıllı adamdır və devlətçiliyini yürütməsini də çox iyi bilir, türk xalqına hizmətini də bilir. Görün, yəni həm yurt dışında, həm yurt içində açıq söyləyirəm sizə, tək başına mücadilə verir. Nədən bilirsinizmi? Onların baş naziri gəlmişdi Azərbaycana. Mən burada onunla görüşdüm, buradakı Fethullahçıların siyahısını vermək istədim ona. Məni oteldən bayraq çıxartdılar. Ki çatdırsın Erdoğan'a da Türkiye'de bu PKK, bu Fethullah Gülençilerle burada da mübarizə eləsin. Ona ne var ki? Bir tane telefon açacaktı İlham Əliyevə, deyəcəkdi ki flankes, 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 PSO-çudur. Ne işler var burada? Bu bir, ikincisi de yani mütləq Erdoğan belə qalmayacaq bu məsələyə. O mütləq bu qədər qınaq, bu qədər insanlar, yəni onu qınayırlar ki, bu günləri sən niyə elə bir böyük iş adamını tutmuşsan, içəri salmışsan. Hər halda Türkiyənin hüquq sahəsi oğlum, orada hüquqçular çox ciddi insanlardılar, çox dürüst insanlardılar. Əgərləri mübarizin orada heç bir şey, 17-ci ildə yenə də bu oyunu gətirmişlər də başına. Sonra necə oldu, aqlandı? İndi də aqlanacaq yenə. Və ona görə deyirəm ki, Moskvanın və yaxud da Lukoil'in qazına gəlməsin yəni Erdoğan. Erdoğan necə öncədən dostluq eləyirdi mübarizlə, qol-qola gəzirdilər, yenə də elə olsun. Xadiq xanım, Azərbaycan cəmiyyətində də fikirlər parçalanıb. Həm mübariz bəyin tərəfində olanlar var, amma əksini onu suçlayanlar, hətta sərt şəkildə ittiham edənlər də var. Sizcə biz Azərbaycan olaraq buna münasibətimiz sizi qane edirmi? Düz münasibət sərgiləyirik mi? Yoxsa bu təbii bir şeydir ki, yəni fikirlər ayrılmalıdır. Oğlum, bu günləri mən bunu söyləmək istəyirəm ki, insan kimliyindən asılı olmayaraq çətin günün dostu olmalıdır. Çətin günü. Və mən inanıram ki, hörmətli prezidentimiz İlham Əliyev də biganə qalmayacaq bu məsələyə.
Çünkü o da çok güzel tanıyır mübarizi. Hemen mübarizdi ki bu oğlan. Demeli Neşəncillərdəydi burada məktəbləri vardı Fethullah Gülənin. Onların ne kadar qəddar bir insan olduklarını, onların ne kadar təhlükəli bir insan olduklarını cəmiyyət olaraq İlham Əliyevə birinci mübariz demişdi də. Ondan sonra bağladı burada məktəbləri. Yəni o məktəblər, ümumiyyətlə onun bütün dünyada olan məktəbləri neydi? Hər bir devletin içində terörist hazırlayırdı. O devleti istediği vaxtı yıxsın, sürüsün, ne istiyor onu eləsin. O uşaqların aklını yerinden oynadırdı oğlum. Akıllarını yıkırdı yani Türkler demişken. Ona göre de mən əgərləri, bu günleri Türkiye, Azerbaycan, əvvəlki kimi yine dost bir ölkə olmak istəyirsə, Tayyip Erdoğan açsın mübarizin kapısını, çatsın dışarıya. Xatir xanım, sizce Azerbaycan dövləti... bu addımları, hansı addımları atmalıdır? Çünki deputatlarımız da mübariz məsələsində çox susurlar. Fikrini ifadə edən də sanki özünü kənara çəkmək istəyir. Ümumiyyətlə, dövlət səviyyəsində bəli. Hər hansı bir müraciət olmalıdır mı? Ata, mən sənə deyim ki, birincisi bu parlament onsuz qorxaq bir parlamentdir. Təyin olunmuş bir parlamentdir. Onların haqqı nədir ki, Ramiz Mehdiyevdən icazə almadan bir qərar çatsınlar, ortaya qoysunlar. Bunlar ancaq, mən umuram ancaq prezidentimlə. Mənim prezidentim cəsarətli oğlandır, o bilir necə addım atmaq lazımdır və Tayyip Erdoğanla da qardaşdılar yəni, eləncəyinə münasibətləri var. Mən inanıram ki, İlham Əliyev Tayyip Erdoğana təsir eləyəcək və ən qısa zamanda öz dostunu bıraxdıracaq dışarıya. Çünki mübariz suçsuz halda onu qaraladılar, onu ləkələdilər. Bilə-bilə ki, güclü insandır. Və bu güclü insanın yanında yer alındı. Niyə görə ki, kənara gir? Çünki onlar çox gözəl bilirlər ki, istir bizim parlamentdə oturanlar olsun, istir nazirlər olsun, bəziləri, hamısını qatmıram ora. Yəni, bu adamlar bilirlər ki, mübariz bunlar üçün təhlükədir. Nədən? Vətənpərvərdir. Nədən? O qazancını xalqı üçün xərcləyir. Yəni, bir xeyriyyətçi bir iş adamıdır da mübariz. Əksinə onu qorumaq lazımdır. Bizim kimimiz var bugün oğlum? Bax, kimimiz var? Azərbaycandakilər hamısı saxtakar, hamısı quldur. Mənəvi quldurlar da bunlar. Görün, hansı icra başçısını qaldırırsan, bunun altından nələr çıxır, bir regionu özəlləşdirib. Belə dərd olar. Bəs süründə, yəni, mən inan Allah'a, mən hələ deyirəm ki, İlham Əliyev qəhrəmandır ki, bunlara tam gətirə bilir. Bu tarpa tap gətirə bilir. Hələ də yəni yeniliklər eləyir, hələ də bir şeylər düşünür ki, neysə düzəltsin bu Azərbaycanı. Amma belə olmaz ki. Xadir xanım, uzun illər televiziya sahəsində işləyən bəli. Bir şəxs kimi. Azərbaycan televiziyalardır buna susqunluq nümayiş etdirir. Bəli. Sanki belə bir fikir var hətta cəmiyyətdə ki, erməni kim Kardaşyanı gətirib məmur eləmək, dövlət səviyyəsində təbliğ eləmək həddindədir, amma Azərbaycan öz iş adamına sahib çıxmaq istəmir. Sizcə televiziyaların münasibətinin səbəbi nədir? Ay oğlum, televiziyalarda hamısı kimdənsə qorxur, kimdənsə çəkinir. Bax, mən bugünləri sənin 13-cü kanalında çıxış eləyirəm. Gör, məni qoyarlar ki, ASTV-də çıxış eləyim. Qoyarlar ki, o birisi televiziyalarda çıxış eləyim. Hamısı qorxaqdır. Onlar heç biri Azərbaycana xidmət eləmir. Mən görmürəm onların xidmətini. Nə qədər vur çatlasın, çal oynasın onları. Belə şey olar. Yəni, bu boyda dərdimiz var bizim. Qarabağ boyda dərdimiz var. Bu günləri, misal üçün, elə mübarizin tutulması çox böyük təsir eləyib oğlum mənə. O qədər acınacaqlı vəziyyətdədir ki, bəzi məmurlarımız və ya da o millətvəkillərimiz. Heç uzağa getmə, millətvəkillərin dediyi yadıma düşdü o məclisin spikeri. Elə onu soruşacaqdım. Bir qadın kimi, qadının spiker kimi seçilməsinə münasibətiniz və nəzərə alsaq ki, bəli. Cəmiyyətdə kifayət qədər onun Primakov haqqında yubiley keçirmə tədbiri ilə bağlı kifayət qədər mənfi fikirlər bəli. Var. Sizin bu spikerə münasibətiniz? Oğlum, birincisi, mən onu spiker kimi görmürəm. Nə olsun qadın olanda? Qadın orada cəsarətli qadın olmalıdır. Əsil Azərbaycanlı qız olmalıdır. Yoxsa sən gəl, Primakov, Azərbaycan gənclərinin təpədən dırnağa qanına bulaşmış adam, əli, qolu, hər yeri Azərbaycan uşaqlarının, gənclərimizin qanına bulaşmış bir adamı, siz onun yübileyini, sən necə ki, onun yübileyini keçirdən qadındır da bu?
Onlardan biri de orada yubileyi geçirdenlerden. Onu getirip spiker koymalılar. Demeli bugün Azerbaycan'ı Moskva idare edir hala. Böyle çıkır. Çünkü ben onu prezidentime şamil eləmirəm. Prezidentim tekdir bugün. Açıkça söyleyirəm. Tekdir. Onun yanında bir dənə sağlam adam yoxdur ki, düzgün fikir versin, düzgün bir məsləhət görsün. Yoxdur bunlar. Ona göre de mən yani öz adıma deyirəm. O əsl, en azından qafar ondan 1000 dəfə yaxşıydı. Qadın. 20 yanvarda hiç olmasa çırpınırdı yazıq. Ama bu odur. Bu her anda bizi satacak Rusiya. Xadi xanım, teşekkür ederim. Çok sağ olun. Geldiniz, fikirlerinizi bölüştünüz. Ve ben bir de buradan deyirəm ki, mübariz Allah Teala senin kapını tezliyici açsın. İnşallah açacak, ben buna inanıram. Bir de Tayyip Erdoğan'a müraciət edirəm ki, Sayın Tayyip Bey, lütfen benim kardeşimi dışarı çıkarın. Sağ ol. Azad edin. Bugünlük bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Xalidə Əhmədova idi. Bu arada onu da xatırladım ki, verilişdə qonağımız tərəfindən səsləndirilən fikirlərə görə Kanal 13 olaraq məsuliyyət daşımırıq və verilişdə adı çəkilən bütün tərəflərin hər an mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun, salamat qalın.